O göründəkinə çağır bilər. Sən biraz yaxın durun da, belə sürüşmüş. Biraz da, sən de, iyi sən de. Kadırdan çıkın, hadi gel. Ortayla gel. Babaca. Kız. Hadi gel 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 gel. Baktım. Her salam verdi. Öpüştüm. Geldim. Kovaktım. Bize de gel. Bize de gel. Bize de. Ama oradan çekin. Ne orada ne var? Kimi koydun? Kalktın. Her salam verdin. Kaldın. Sola dön. Abdullah. Nöbet iki nefer. Alasma. Gülü koydun. Bana da yolluyor. Kalktın. Her salam verdin. Azat. Sola dön. Nöbet iki nefer. Kalkınız. Kalkınızı üç seferde. Koydun gibi. Baktın. El salam verdin. Saldın. Sola dön. Adım al. Geldin öp. Günler sağardı oldu. Koydun. Baktın. El salam verdin. Azal. Geldi. Geldi. Ben demince her salam verdim. Koydun. Baktın. Her salam verdin. Her iyi saldın. Sola dön. Adımla var. 500. Yakınlaş sola dön. Slash. Hadi gelsin burada gelsin. Olacak. Birinci derece o tarafa. İkinci derece. Dur. Aha. Su. Sen bir de sorun bir de. Dur. Üstüne. Thank you.
iştirakçılarını, hörmetli konaklar, kahramanımızın silahdaşları, aziz əskərlərimiz və sabit eyvəli. Bugün biz bura hamımıza əziz, doğma olan 24 il öncə Azərbaycanımızın ərazi bütövlüyü uğrunda qəhrəmancasına vuruşub şəhid olan bir insanın anım tədbirinə yığışmışıq. Azərbaycanın milli qəhrəmanı İskəndər Söhrəboğlu Aznalı. Kim idi bu qəhrəman? Çoxlarımız onu şəxsən tanıyırdıq. Tanımayanlara da icazənizlə biz bugün tanıdaq. Məqsədi türklərinin, Azərbaycan xalqının igid oğlu, əsil el qəhrəmanı türk oğlu Topçu İskəndər. 1956-cı ildə qızmar yay günlərində avqust ayının 16-sında Özbəkistanda qərib yerdə Söhrə vatanın ailəsində bir oğul övladı dünyaya gəldi. Adını İskəndər qoydular. Hələ uşaq yaşlarından texnikanın sirlərinə yiyələnməyə çalışırdı İskəndər. Çox vətənpərvərdir oğlan idi. Bir zamanlar qəhrəmanımızın anası Kəmalə ananın mənə şəxsən özü danışdıqları bugün sizin nəzərinizə çatdırmaq istəyirəm. İskəndər çox incə qəlbli bir oğlan idi. İstəməzdi ki, kimsənin xətrinə dəysinlər. Bir xəstə imkansız görəndə ürəyi ağrıyırdı. Qonşu uşaqların oyuncaqları qırlanda gətirib İskəndərə verirdilər. İskəndər onu təmir edirdi. Çox mehriban, həm ağıllı, həm də şıltaq bir oğlan idi İskəndər. Bilal Bey'i sürgün etmişler. Dedemin İrəvandakı toprağı
biz Özbek ülkelerinin milletini götürüyoruz. Benim de babamın dedesi İkbal Bey olmuş. İravan'da onun da mal mülkü elinden almış, sürgün edilmiş. Yıllarla kazandıkları servetle toprakları arkalara kalmış. İskender, gel o zaman şimdi gidelim Azerbaycan'a. Oradan da Türkiye'ye. Olmaz oğlum. Büyüyünce ilk işim İravan'ı geri almak olacak. Abi, beni de götürün vatanınıza. Beni burada yalnız bırakmayın. Bakın, ben de size yiyecekler hazırlarım. Yaralanmış olsun sardı da sararım. Bakın, bize yok. Ağlama. Vatanımız özgürlüğüne koşur da. Seni de götürürüz. Hadi o zaman gidelim. Ateş etmeyi öğrenelim. Haydi kardeşim. Türk'ün dostu yalnız Türk'tü. Abi, abi, bitti. Evli, cesur olan büyüyüp bu yapışa çatanda özüne ihsas seçti. 1979 yılda Daşkent kent təsərrüfatının mexanikləşdirilməsi və iqrasiya mühəndisləri institutunu bitirdi. 1990-cı ildə məlum hadisələrdən sonra tarixinə köçkünlük yazıldı İskəndərin. Və bu köç onu Azərbaycana gətirdi. Şəlki rayonunun Kür qəsəbəsinə. Azğın qonşularımızın Azərbaycana dişlərini qıcayan bir vaxtda. Axırımız necə olacaq? Biz özümüz üçün yaşayaq,
Ama talihine kaçkınlık yazılan, çadırlara seferlenen binlerle insanlarımızın, karış karış düşmene teslim olan torpaklarımızın, şehitlerimizin kısaslarını hakkında düşünmeyelim. Çünkü bizim şahsi problemimiz yoktu. Ne oldu bayba? Asker, ne demek istiyorsun kadın al? Vallahi ben hiç ne başa düşmedim senin başına. Ana, ben demek istiyorum ki biz Azerbaycan'da yaşıyoruz. Bu torpağın töreğini yedik. Ona göre de ben gidip orduda vuruşmalıyım Azerbaycan torpaqları uğrunda. Torpaqlarımızda ermenilere tövbedir. Ermenilerin Allah kökünü kessin, ay bala, ay bala. Yani onların kökünü kesmek için de ben orduya gitmeliyim bugün. Hay bala, Besmen, üç kız bala, Gülhanım. Ey ana, onları sana, seni de Allah'a tapşırırım. Bağışla beni. Bir gün şehit olsam, südünü bana havale edin. Allah eylemesin ay bala. Bu kararın karşısında ben acizim. Ne diyebilirim oğul? Git, yolun açık olsun. Gözün arkada kalmasın bala. Vətəni ləyaqətlə qoru. Sağ ol. Bir an belə gecikmədim. Gedirəm. Can torpağında törədilən məşriklərə dözə bilməyən İskəndər könüllü sürətdə 1992-ci il mart ayının 20-sində cərhəyə yollandı. Onun döyüş yolu Qədəbəy rayonunun Xəqəri dağından başladı. Hərbi texnikanın sirlərinə yaxından bələd olan İskəndər az bir müddətdə hamının hörmətini qazandı. Leytinant rütbəsi aldı. Ən əsası isə əskərlər arasında topçu İskəndər kimi tanındı. Dəfələrlə azğın erməni yuvasını susturdu.
maşallah, maşallah. İskender abi, sen topçusan? He, baleta topçuyam. O toptan bana ne getirdin? Baleta, ben top satmıyorum, ben topçuyam. Sen hiç bilirsen topçu olmak ne diyeyim? Yok, top satan sende. Vay sen şeytan, büyüyende öğrenersen. He, yanıma düşmüştüm. Al bak bu topu senin üstüne almışam, hemşe benimle top satayım. Sen halay top satan, sen yakşı top satansın. İskender abi, değil mi çizme ilmanlar öldürmüşsen? Doğrudur, orada benim kim oğlanlar var? Ne olur ayemi, ben de pa. Ermenlerin atasını yandıramam vallahi. Yok oğlum, orada şir üreğli oğullarımız var. Senin vuruşmağına ihtiyaç yoktu. İskender abi, ben ortamda seninle vuruşurum. Beto niye gelmedi? Tamam valla. Gelir, gelir darım. Ben gidim o gelir. İskender abi, o kalanı. İskender kalasını necə aldınız? Kimlerle birlikte ermenilere mahvettiniz? Ben dedim ah oğlum. Orada kahraman, iki doğullarımız var. Silahdaşlarım Dilgen, Paşa, Sahil, Elşen, Həsən. İskender abi, olar mı haqlı başıma takım? Olar, buyur. İskender abi, İskender abi, silah var. Getirmişsən silahı. İskender abi, orada tanışmışsınız. Biz burada sen için otomuşsun. Gözel kızım, darıxmayın. O ermeni dağlarının kökünü kesmeyeceğim. Geri kayıt mı yatırdın? Utudere, Kaflar Kayası, Ləzgi Dağı, her dağ ameliyatlarımız çok uğurlu geçti. İskender abi, o çeşitli dağı siz gösterdiler. En çok da sizden danışırdılar. Elin Türk oğlu ordumuza yeni güvve getirdi. İşte benim bütün teknikaları təmin edip, düşmənin bütün dayan nöqtələrini darmadağın edib deyirlər. Doğru, doğru. Hə, İskender əmi. O gün Gədəbəydən qohumlarımız gəlmişdi. Deyirdilər ki, İskender olmasaydı, Gədəbəy Şənkir də əldən getmişdi. Əmi, doğrudur. Ermənlər sizin başınıza qiymət qoyublar. Kim sizi məhv etsə, müşavət verəcəklər. Hə, baletat. Ama İskender əmrin məhv etdiyi ermənilərin sayı daha çoxdur. Onların arzusu ürəyində qalacaq. Mən hələ başımın qiymətini çoxaldacağım. Gədəbəy hələ kinecərə səfət edən rayondur ki, bir qarış belə torpaq verməmişik. Əksinə, torpaq almışıq. Gərək erməni məni öldürsün ki, meydimin üstündən atlayıb keçsin Azərbaycana. Bizi qarşıda hələ daha böyük qələbələr gözləyir uşaqlar. İskender əmrin. Bu yanda mən də əsgər olacağım. İnşallah. Mən sənin kimi topçu olacağım. Ermənilərin atasını yandıracağım. Mən də, mən də. Mədinə, kızım. Sən niyə orada dayanmışsan? Ata! Sizin için ama ben önce feda olmasam siz burada rahat yaşayabilmezsiniz. Ben sizin için orada vuruşum. Sizi koruyorum kızım. Gedek. Gedek neneyle de görüşür. Yakin o daha çok darım. Thank you.
Qutudərə, Kəftar qayası, Ər dağı, Ləzgi dağı əməliyyatlarında düşmənin çox sayda canlı qüvvəsini və texnikasını məhv etdi İskəndər. Növbəti döyüşlərin birində İskəndər ağır yaralandı və aldığı yaradan 18 aprel 1993-cü ildə əbədi susdu. İskəndər öz igidliyi ilə adını tarixə, onu sevənlərin qəlbinə və milyonların yaddaşına yazdı. Öz xalqını, torpağını sevərək yaşadı və canından artıq sevdiyi Azərbaycan torpağına öz canını əmanət etdi. Sevilərək yaşadı, sevilərək də ayrıldı bizdən İskəndər. İskəndər ölümü ilə də ölümə meydan oxudu. Sağ ikən şərəf, ləyaqət billəsini, ölərkən əbədiyyət zirvəsini fəth etdi İskəndər. Əbədiyyətə qovuşan İskəndər isə bizə Kəmalə ananı, üç qız övladını və Gülxanımı əmanət etdi.